Değerli kardeşimle Azerbaycan üçün Qarabağ necə qanayan yaradırsa, bizim üçün de elə qanayan yaradı. Bunu Türkiye'nin baş naziri Recep Tayyip Erdoğan, Prezident İlham Əliyevlə birgə keçirdiği mətbuat konferansında bəyan edib. Türkiye hükümetinin başçısı Ermənistan Prezidentinin Qarabağı biz aldıq, gələcək nesiller ağrını alacaklar bəyanatına da sert reaksiya verib. Deyib ki, Serj Sarkisyan buna göre üzr istəməlidir. Siz şu anda Karabağ'ı teslim aldınız bizden. Biz ölüp gideceğiz. Ağrıyı da siz halledeceksiniz. Böyle bir mantık olur mu? Böyle bir anlayış olur mu? Böyle bir istikamet, böyle bir ufuk gençliğe verilir mi? Bu ne demektir? Ermenistan Türkiye ile gençler bundan sonra istediği gibi istediği şekilde bir savaşa da girebilir. Bunların hepsini reddediyoruz. Böyle bir devlet adamlığı, böyle bir diplomasi olmaz. Sarkisyan burada çok ciddi bir yanlış yapmıştır. Tarihi bir yanlışın altını bizzat kendisi tescilleyerek çizmiştir. Bunun özür dilemesi lazım ve bu yanlışından dönmesi lazım. Mən əslində, mən əlavə etmək istəyirəm ki, Sarkisyandan başqa bir şey gözləmirdim. Çünki dəfələrlə onunla görüşmüşəm və onun Ben sizi kadar tanımıyorum. düşüncə tərzinə yaxşı bələdəm. Əslində, bu Ermənistanın işğalçı mahiyyətini göstərir. Bu ölkə problemlər içindədir. Bu ölkədən qaçanların sayı on minlərlə ölçülür. Ölkə iqtisadiyyatı tam böhran içində. Yoxsulluq, səfalət, ümitsizlik. Bir dənə də olsun fərri başlı müəssisə yox. Xarici ianə olmasa, xaricdən himayədarlıq edənlər olmasa bu ölkə çökər. Belə olan halda, real nüfuzu 1 milyon 800 min əhali olan halda bu adamlar Türkiye'nin Əzəli tarixi torpaqlarına iddia edir. Dağlı Qarabağ bunlara azlıq təşkil edir. Onlar hesab edirlər ki, Dağlı Qarabağ məsələsini onlar həll ediblər. Onlar yanılırlar. Dağlı Qarabağ Azərbaycan torpağıdır. Azərbaycan torpağı kimi qalır və Azərbaycan öz suverenliyini Dağlı Qarabağ üzərində bərpa edəcək. Vaxt gələcək. Ya barış yolu ilə, ya hərb yolu ilə. Ancaq Türkiyə kimi böyük bir ölkəyə torpaq iddiasında olmaq bu sadəcə onu göstərir ki, bu adamların başında nəsə çatmır. Bu onlar real dünyada yaşamırlar. Onlar özləri yaratdığı hülya dünyasında yaşayırlar. Onlar o yuxudan oyansınlar, real dünyaya qayıtsınlar və özlərini Türkiyə ilə heç olmasa müqayisə etsinlər. Filnə qarışqanı müqayisə etmək olmaz. Erdoğan rəsmi Bakının bütün xoş niyyətli addımlarına İrəvandan cavab gəlməməsini Ermənistanın qeyri-konstruktiv mövqe tutması ilə izah edib. Prezident İlham Əliyev bu yaxınlarda PKK terror təşkilatının türklərə qarşı törətdiyi cinayətləri də kəskin pisləyib. Mən fürsətdən istifadə edərək bütün türk xalqına bu yaxınlarda qanlı terror hadisələrində həlak olmuş qardaşlarımızın vəfatı əlaqədar başsağlığı vermək istəyirəm. Biz PKK terrorçu təşkilatının əməllərini qətiyyətlə pisləyirik. Biz dəfələrlə bu məsələ ilə əlaqədar öz mövqeyimizi bildirmişdik. Bir də demək istəyirəm ki, Azərbaycan rəsmi olaraq PKK-nı terrorçu təşkilatı kimi tanıyır və bu təşkilata qarşı mübarizədə həmiş olduğu kimi Türkiyə dövləti və Türkiyə xalqının yanındadır. Dəyərli qardaşımın özəlliklə son dönemdeki şehitlərimizə yönelik yaklaşımı və PKK terör örgütünə yönelik ortaya koyduğu tavrı milletim adına burada gururla ifade etmem gerekiyor. Kendilerine özellikle bu konuda teşekkür ediyorum. Bu tabii bizim kardeşliğimizin, birlikteliğimizin zaten en güzel ifadesidir. Bundan kimsenin de
şüphe etmemesi gerekir ve ortak mücadelemiz sadece bir ülkeye karşı değil, aslında dünyada terör örgütlerine karşı bir ortak mücadelenin verilmesi gerekiyor. Ortak mücadele platformunun oluşturulması gerekiyor. Prezident İlham Əliyev Azərbaycanla Türkiyə arasında terrorizmə qarşı mübarizə sahəsində əməkdaşlığın yüksək səviyyədə olduğunu vurğulayıb. Erdoğan Azərbaycan-Türkiyə yüksək səviyyəli strateji əməkdaşlıq şurasının ilk toplantısını həyəcanla gözlədiklərini deyib. Bu sayədə ilk addımı iki ölkənin baş diplomatlarının atacağını açıqlayıb. Mətbuat konfransında iqtisadi sahədə də əlaqələrin dərinləşdiyi qeyd olunub. Erdoğan Şahdəniz 2-də atılacaq addımları da iki qardaş ölkənin strateji addımı kimi qiymətləndirib. Bakı-Tiflis-Kars xəttinin əhəmiyyəti vurğulanıb. Kars-Tiflis-Bakü demir yolu hattı büyük önem arz ediyor. Ve bunun tabi ilerisi var. Bu ilk işin etabıdır. Ve bunu biz daha da ilerilere, Orta Asya'ya taşımayı hedefliyoruz. Böyle bir hedef, böyle bir büyük proje. Tabi bunun şu anda memnuniyet verici bir hızla devam etmesi ayrıca bizleri birbirimize yine stratejik olarak bağlıyor. Bakı-Tbilisi-Kars demir yolunun tikintisi uğurla gedir. Demek istedim ki, Azerbaycan tarafı Gürcistan'a bu demir yolunun tikintisi için təxminən 800 milyon dolar kredit ayırmıştır ki, mesela tezlikle öz həllini tapsın ve gelen ilin sonuna kadar demir yolu istifadəyə verilsin. Azerbaycan gelen il Türkiye'nin neft kimya sektoruna da büyük investisiya yatırmağa hazırlaşır.